Hörmətli cənab prezident İlham Əliyev, sizə müraciət edən Şamaxı rayon Çuxuryur kənd sakini Abdullayev Fərhad İslamoğlu. Hörmətli prezident, 2006-cı ildə Şamaxı rayon icra başçısı Nazim İsmayılov tərəfindən bizə bildirildi ki, mənim pay torpağım 3 hektar 60 sot olan torpağımda prezidentimizə iqamət tikiləcəkdir. Və əvəzində isə torpaq ya da ki kompensasiya ödənəcəkdir. Mən isə ailəm üzvləri ilə bir yerdə canla başla öz razılığımızı verdik. Vəd verilən söz əməl etmədilər. Beləliklə, bu neçə ildə neçə illər ərzində lazımı olan orqanlara müraciət etdim. Ancaq bir nəticə ala bilmədim. Nə hə sözü dedilər, nə də yox sözü dedilər. Beləliklə, bu illər ərzində hüquq haqqlarım tapdalandı. Bu neçə illər ərzində həyəcan və stresdən şəkər xəstəliyi və infarkt keçirdim. Hal-hazırda ikinci qrup əlindən. İndiki halımdan heç bir yerə gedə bilmirəm. Səyahətim imkan vermir. Ona görə də bu yol vasitəsini məcbur oldum, seçdim. Sizə müraciət edirəm. Bunu da bildirmək istəyirəm ki, həmin illər ərəfəsində Nazim İsmayılov bizim kənddə özünə 4 mərtəbəli villa tikdirdi. Soruşan ola, bu pulları hardan aldı? Hörmətli prezident İlham Əliyev, sizə inanıb sığınırıq. Bizim əziyyətlərimizə kömək edəsiz və bizim bundan qutarasız.